Bütün ailəniz üçün, yəni həm qadınlar, həm kişilər istifadə edə biləcək və ən əsası büdcəyə uyğun olan bir ətir göstərməyimi və qalıcı olan orijinal. Orijinal olan, amma bir tanınmış brendin dupe'u, alternativi, müadili olan ətir istəyirsiniz. O zaman yaxın oturun və ən əsası kənardan məni follow etmədən, takip almadan, təqibə almadan, izləmədən, abunə olmadan olan izləyicilər məni takibə alsın, izləsinlər və aktiv olsunlar, like'lar qoysunlar. Harda dislike var, dislike da qoya bilərlər. Dislike olmayanda like qoyun. Dislike, yəni bəyənməsəz dislike qoya bilərsiniz. Like qoya bilərsiniz. Dislike tapmasanız mütləq like qoyun. YouTube-da həm dislike var, həm like var. Amma qalanlarında yalnız like-dır, YouTube-dur, TikTok-dur, Instagram-dır. Mən siz çünki hər yanda bunu paylaşacağam və aktiv olun, məni motivləşdirin. Və bu ətri hardan almışam da ən sonunda deyəcəm. Reklam deyil, sadəcə mən o mağazanı sevirəm. Müdirinə də böyük hörmətim var, işçilərinə də. Da Dubai istehsalı. Baxın bu ətir Luxury Tobacco Vanilla. O məşhur Tobacco Vanillanın müadilidir. Qalıcılığı yaxşıdır. Dubayındır. Burada elə xırda yazılıb ki, bilmirəm. Luxury Tobacco Vanilla. Həm kişilər istifadə edə bilər. Bu mənimlə oğlumun ortaq ətridir. Həm də qadınlar istifadə edə bilər. Adından göründüyü kimi tobacco ilə vanil. Sadəcə qadın və kişi dərisinin xüsusiyyətləri ayrı olduğu üçün bir qədər kişilərdə kişisəl olur, qadınlarda qadınsı olur ətri. Çox qəşəng, adından göründüyü kimi luxury'dir, lüks bir ətirdir, lüks bir notlarlandır. Harda qiyməti 20-20 plus, 20 ilə 30 arasıdır və mən bunu Lakme inşaatçılar və mən almışam. Lakmedə də var, onun əkiz tayı olan nəzdində də var, yaxınlıqda yerləşirlər. Məndən bu qədər.